Hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızın növbət buraxılışında yenə də sizindik. Təbii ki, may ayı, özəlliklə may ayının ikinci yarısında Azərbaycan cəmiyyəti olaraq Qarabağla bağlı ağır bir zərbə aldıq. Özəlliklə 21 mayda Qondarma Qarabağ Respublikasının Qondarma Prezidentinin inaqurasiya mərasimini Şuşaya salması cəmiyyətdə bir mənalı qarşılandı. Təəssüflər olsun ki, hakimiyyət bu məsələnin üstündən sükutla keçdi. Ümumiyyətlə, bizim Qarabağla bağlı cəmiyyət olaraq mövqeyimiz necə olmalıdır? Qarabağa qayıdış yollarımız nədən ibarətdir? Və təbii ki, bugünkü verilişimizdə həm də siyasi məhbus məsələsinə işarə eləyəcəyik. Çünki verilişimizin bugünkü qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının Ali Məclisinin Qarabağ Komissiyasının sədri və Qarabağ Komitəsinin dönəm sədri, eyni zamanda tanınmış hüquq müdafiəçisi Əlövsət Sadıqlıdır. Əlövsət bəy, xoş gördük. Xoş gördük. Xoş gördük. Təşəkkürlər. Sağ olun, var olun. İzləyiciləri də. Əlövsət bəy, çox maraqlı bir mövqe bildirmişdiniz bu Şuşadakı belə rəzalət deyərdim mən ona. Və mən istəyərdim ki, ondan sonraki Azərbaycandakı durumu bir hüquq müdafiəçisi olaraq, bir Qarabağla bağlı hər zaman həyəcan siqnalı çalan bir ziyalımız olaraq necə dəyərləndirə bilərsiniz? Rüfət bəy, həmin günlərdən çox az müddət keçir, bir, iki gündür cəmisi keçir, heç nə dəyişməyib. Əvvəllər necə idisə, elə də var, Azərbaycan elə də qalır. Azərbaycanın hakimiyyəti də, Azərbaycanın cəmiyyəti də, Azərbaycanın hər tərəfli Qarabağa münasibəti də olduğu kimi qalır. Mən siz girişdə qeyd elədiniz. Mən elə sizin o girişinizə tam uyğun olaraq onun elə aparıcı leitmotivdir o. Həmin leitmotivə uyğun olaraq konkret olaraq bir fikri səsləndirmək istəyirəm və həmin fikri izah eləyərəm. Azərbaycanın həm Qarabağ probleminin, həm iqtisadiyyat probleminin, həm azad bazar məsələsinin, insan hüquqları məsələsinin və digər ümumiyyətlə çox sayılı problemlərinin mən bir çox araşdırmalardan, düşüncələrdən, analizlərdən sonra konkret olaraq bu fikrə gəlmişəm ki, Azərbaycanın bir dənə əsas problemi var. O da Azərbaycanda xalq hakimiyyəti problemidir. Bütün bu problemlərin həlli üçün birinci növbədə Azərbaycanda Azərbaycanın problemlərini həll eləmək istəyində olan bir siyasi qüvvənin hakimiyyətdə olması lazımdır. Milli hakimiyyət lazımdır. Bu millətin, bu xalqın qaydına qalan, təəssübünü çəkən, prinsiplərini müdafiə eləyən bir hakimiyyət lazımdır. Ondan sonra mən o dediyiniz statusda da orada qeyd eləmişdim. Mən inanıram ki, ondan sonra bütün problemlər çox asanlıqla çözüləcək. Çox əsas iyi. Hakimiyyət məsələsidir. Sadəcə olaraq, mən hesab edirəm ki, indiyə qədər etdiyim müşahidələr mənə deməyə əsas verir ki, hazırki Azərbaycan hakimiyyəti Azərbaycanın problemlərini sadəcə olaraq həll eləmək fikrində deyil. O cümlədən də Qarabağ problemini həll eləmək fikrində deyil. Əlövsət bəy, çox maraqlı burada bir sual ortaya çıxa bilər ki, Qarabağ məsələsini hansı hakimiyyət həll etsə, məsələn, biz Şuşaya qayıtsaq, hətta Şuşadan öncə Aran Qarabağa qayıtsaq, o hakimiyyətin Azərbaycan xalqında, Azərbaycanın tarixində mühüm bir yeri olacaq. Yəni, hər zaman sayğı ilə anılacaq. Yəni, keçmişindən asılı olmayaraq. Bu hakimiyyət niyə bu fürsəti əldən verir? Sizin dediyiniz hakimiyyət o hakimiyyətdir ki, o xalq tərəfindən formalaşır, xalq tərəfindən hakimiyyətə gətirilir o qüvvələr. Onlar həmişə təbii ki, hiss eləyəcəklər ki, bunları hakimiyyətə gətirən xalqdır, onların dayağı da xalqdır, onun arxasında duran da xalqdır. Bütün məsələlərin, bütün problemlərin həll olunmasında xalqa söykənəcək və istəyəcək ki, xalq həmişə o hakimiyyətin arxasında olsun. Ona görə də xalqın istəklərini həyata keçirməyə çalışacaq. Amma sizin dediyiniz bu indiki hakimiyyət deyil. Bu indiki hakimiyyət xalqın vasitəsilə, azad seçkilər vasitəsilə hakimiyyətə gəlməyib axı.
Bunlar hakimiyyətə azad seçkilərlə gəlmiş olsaydılar, o dəstəyi xalqdan almış olsaydılar, o xalqdan çəkinərdilər. Çəkinərdilər ki, bu xalq məni nə tər hakimiyyətə gətirib, elə də məni hakimiyyətdən yola sala bilər. Bunlar arxaindilər. Arxaindilər deməli özlərinin zoruna və xaricdəki dəstəkçilərinə. Bir də məsələnin mənəvi tərəfi var, Məlusət bəy. Tamam, xalqın hakimiyyətin formalaşmasında rolu yoxdur. Xalq demokratik seçki yoxdur ki, xalq orada öz səsini verə və konkret iqtidarını müəyyənləşdirə. Bir də bu hakimiyyət üçün 30 ilə yaxındır yaşadığımız bir Qarabağ dərdini yenidən Azərbaycan çözə bilər və Qarabağ torpaqlarını Azərbaycana qaytarmaqla bir tarixi olay yarada bilər. Mən bunu demək istədim sizə. Son günlərdə o körpü məsələsi ümumiyyətlə bu məsələdə iqtidarın gerçək mahiyyətini mi deyib? Ortaya qoydu, Xudafərində, Qızqalası, hidroqorşaqlar üzərində. Bəy, nəinki körpü məsələsi? Körpü hələ dünənin sırağayının işidir. Yəni, bu, haradasa deyək ki, bu ortalığa yeni çıxdı bu. Düz deyək, bunlar arasıra müəyyən o mətbuat orqanlarında gedib, amma məsələ ictimailəşməyib. İctimaiyyətin, o cümlədən də bizim bu məsələdən xəbərimiz olmuyor, ətraflı xəbərimiz olmuyor. Nəinki körpü məsələsi? Siz təsəvvür eləyin də ki, Azərbaycan Respublikasının prezidenti Qurana and içir, Konstitusiyaya and içir ki, mən Azərbaycanın toxunulmazlığını, sərhədlərinin bütövlüyünü, suverenliyini, öz ərazilər üzərində suverenliyinin təminatçısıyam və bunu qarantiyam, bunu yerinə yetirəcəm. Məsələ buradadır ki, Ermənistan, digər istənilən nəinki Ermənistan, Rusiyası da, digər dövlətləri də, başqa dövlətdən jurnalistlər də, ayrı-ayrı deyək ki, İctimai, siyasi xadimlər də Dağlı Qarabağ su yoluna döndərib. Sərhədlər açıqdır. Sərhədlərin bağlanması istiqamətində Azərbaycan hökuməti heç bir tədbir görmür. Heç bir tədbir görmür. Məsələ buradadır ki, əgər deyək ki, Ermənistanla o vertolyotla ki gəlirlər və yaxud da ki, avtomobil yolları ilə gəlirlər. Bunlar hamısı bizim peyklərimiz var da. İki dənə sputnikimiz var. Bu sputniklər nəyə xidmət edir? Milyonlar xərclənib, orbitə çıxarılıb və Azərbaycanın vəsaitidir. Sizin mənim vəsaitimdir. Mənim pensiyama əlavə olunası vəsaitdir, vermişik ona, razılaşmışıq ki, bu bizə lazımdır. Bəs onda nəyə xidmət edir bu? Bütün ərazilər hamısı nəzarətdədir. Necə ola bilər ki, istənilən vaxtı, istənilən erməni Ermənistandan durub Qarabağın dağlıq hissəsinə gələ bilər, Şuşaya gələ bilər, Xankəndinə gələ bilər. Niyə olmalıdır ki bu? Niyə istənilən adam oturmalıdır, təyyariyə gəlməlidir, Xocalıda düşməlidir? Niyə vertolyota oturmalıdır, əvvəlki o Sərkisyan, nə bilim, kim, indidəki bu Paşinyan gəlməlidir Azərbaycana? Sanki bizim ürəyimizə ayaq basırlar. Paşinyanın son addımları gir şeydən Azərbaycan olaraq bizi çox... Məsələ hələ tək bunda deyil. Məsələ buradadır ki, Azərbaycanın Qarabağ hissəsinə, Dağlıq Qarabağ hissəsinə, Separatçı ermənilərin hazırda işğal elədikləri əraziyə Ermənistandan artıq 2 dənə geniş magistral yol çəkilib. Niyə buna imkan verilib? Azərbaycanın ermənilər yaşayan ərazi yox, ermənilər yaşamayan 7 əlavə ki, 7 rayonumuz işğal olunub, ermənilərin, o separatçıların, Ermənistanın nəzarəti altındadır, işğalı altındadır. Burada böyük-böyük yeni tipli qəsəbələr salınır. Oraya xaricdən ermənilər gətirilir, köçürülür. Orada artıq 27-28 yaşdır. 27-28 yaş artıq bir insanın ömrüdür, bir ilin ömrüdür. Burada yetişən nəsil var, qıraqdan gətirilmiş ermənilər var. Onların artıq ora vətəni olur. Necə olur ki, buna imkan verilir? Bunların birinə gözünün üstə qaşın var deyilmir. Arxain şəkildə qəsəbələrini salır, Azərbaycanda durur tamaşa eləyir. Və yaxud da ki, buradan körpü məsələsini deyirsiniz. O müqavilə kimin nəyinə lazımdır? Mənə xidmət eləyirmə bu dəqiqə? Yox. Gələcəkdə əgər torpaqlar azad olunacaqsa, yenə də həmin müqavilə bağlanardı da işdə görülərdi. Bugünləri əgər oradan hətta müqavilədə olmayan, araz üzərinə körpü salınırsa, müqavilədə olmayan, nəzərdə tutulmayan körpü salınırsa, bu kiminə, bu müqavilə, bu körpünün müqaviləsi kiminə bağlanır? Azərbaycan buna niyə dözür? Niyə o körpü var? Niyə o körpü vurulub dağıdılmır Azərbaycan tərəfdən? Niyə imkan verilir ki, oradan deyək ki, Ermənistan
Həm də ki, Dağlıq Qarabağ separatçı erməniləri blokadadan tamam çıxsın. Niyə? Bəli. Bütün dünya açılırlar. Rusiya da gedə bilər, İrana da gedə, İrandan dünyanın istənilən yerinə onlar gedə bilərlər. İstənilən, istədikləri nə lazımdırsa onlar üçün lazım olan vacib şeyləri onların hamısını ala bilərlər, gətirə bilərlər, daşıya bilərlər. Əlövsət bəy, Qarabağla bağlı geç şeydən saatlarla danışa bilərik. Əslində bundan böyük problemimiz yoxdur. Amma problemin həlli yolunu siz, yəni yol xəritəsi olaraq xalq hakimiyyətindən keçdiyini göstərdiniz. Mən bir daha bu mövzu, növbəti mövzuya keçməzdən öncə, bir sizin tərəfdən konkret olaraq nə etmək olar bunu eşitmək istəyirəm bir neçə dəqiqə ərzində. Mən elə düşünürəm ki, artıq xalq olaraq Azərbaycan əhalisi, Azərbaycan insanı bu duruma açıq gözlə baxmağın vaxtıdır artıq. Bütün siyasili, siyasili, siyasisiz, bütün qüvvələr. Ümumiyyətlə, Azərbaycanın mənafiyini müdafiə etmək düşüncəsində olan partiyasından, filandan, siyasi mənsubiyyətindən asılı olmayaraq, siyasi qurumlar, o cümlədən qeyri-siyasi qurumlar, ictimai təşkilatlar, o cümlədən bu iki istiqamətdə, bu iki deməli, qurumların, həm siyasi, həm ictimai qurumların ətrafında birləşmiş xalq, həm də ki, öz vətənini azad görmək istəyən xalq, bax, indiki məhrumiyyətləri yaşamaq istəməyən xalq birləşməlidir, bütün gücü bir yerə qoymalıdır, kütləvi şəkildə, mən demirəm ki, haradasa silahlı inqilab eləsinlər, filan eləsinlər. Heç buna bu xalqın o imkanları da yoxdur, o silahlı inqilaba. Bu, Azərbaycanda elə qüvvə də yoxdur. Bütün qüvvələr birləşməlidir və etirazını bildirməlidir və bu etirazın nəticəsində 100 minlər, 500 minlər, milyonlar toplaşanda artıq bu hakimiyyət gedəcək. Əgər hakimiyyət gedəcək və onun yerinə gələn hansısa bir qüvvə görəcək ki, xalq elədi bunu. Son zamanlar siyasi məhbus məsələsi yenə gündəmə gəlir. Zaman-zaman, özəlliklə koronavirus dönəmində ölkə prezidentinin 19 mart çıxışından sonra belə siyasi fəallara qarşı, hətta jurnalistlərə qarşı belə biz bir növ hakimiyyətin yenə də amansız hücumlarının şahidi olmuşuq. Son günlər jurnalist Əfqan Sadıqlının həbs olunması biraz mübahisə doğuran məsələ oldu. Sonra sırağa gün Kanal 13 televiziyasının baş redaktoru Əziz Orucovun evinə baskın olunub Akor şirkəti tərəfindən. Təbii ki, Akor şirkətinin də başında Zakir Qaralov dayanır. Yəni, hakimiyyətin uzun illər baş prokuroru olmuş. Bundan başqa Fuad İsmailov yenidən 2 aylıq həbsə məhkum edildi. Bir hüquq müdafiəçisi kimi uzun illər ölkədə siyasi məhbusların hüquqlarının müdafiəsi ilə məşğul olan bir hüquqşünas kimi, hüquq müdafiəçisi kimi necə dəyərləndirirsiniz? Hakimiyyət növbəti dəfə müxalifətə, azad sözə qarşı bir səlib yürüyüşünə mi çıxıb? Yenə çıxmayıb. Yenə deyil. Bu davam edir. Bu səlib yürüyüşü əvvəldən baş, çoxdan baş deyib. Çoxdandan vardır. Ermənilər hər dəfə, hər yerdə, beynəlxalq səviyyədə həmişə deyirlər ki, biz bu vəhşilərlə bir yerdə yaşaya bilmərik. Bunlar özləri azad bir seçki keçirə bilmir. Bunlar özlərinin hüquqlarını hörmət eləyə bilmir. Bunlar özlərinin, deyək ki, o vətəndaşlarına olmazın işkəncələr verir. Heç Xocalıda olmayan, Xocalıda erməninin vermədiyi işkəncələri Xocalıda taxırdılar, süngüyü öldürürdülər. Güllələyirdilər, öldürürdülər. Salırdılar tankın altına, ölürdü. Bir dəfəli ölürdü, gedirdi. Məsələn, siz bilirsinizmi ki, Tərtər hadisələrində, Tərtər olaylarında adınki bir oyun çıxartdılar bu hökumətin bəyyən qurumunda. 2016-cı ildə. Bəli, 2016-cı ildə. Bir oyun çıxartdılar, deməli, bir oyun qurdular. Həmin oyunun nəticəsində bizim insanlara hansı işkəncələri veriblər? Tərtər hadisələrində, nədir, Gəncə hadisələrində bizim insanlara hansı işkəncələri veriblər? Nardaran hadisələrində bizim insanlara hansı işkəncələri veriblər? Çarmıxa çəkməkdən belə, qızmış turbiya bağlamaqdan soyundurub, lüt bədəni ilə qızmış turbiya bağlamaqdan belə, xlor Rusiya göydən asıb ayağından xlor Rusiya başını salıb çıxartmaqdan belə,
cinsiyet organından, dilinden, dişinden, istenilen yerinden, en kövrek yerlerden elektrikə koşulmadan bile. İndi ölkədə nə qədər siyasi məhbusu var, Əlusət bəy, təxminən? Deməli, 2019-cu ilin noyabrında bilirsiniz ki, siyasi məhbusların siyasi yeniləndi. 135 nəfər qəbul olunmuş. Avropa Şurası Parlament Asambleyasında da təqdim olunmuş, orada da qəbul olunmuş, müzakirəyə çıxarılmış. 135 nəfər siyasi məhbus var da Azərbaycanda. Bəli. Amma bu siyasi məhbusların hamısı deyildi. Sadəcə olaraq artıq onlar o monitoring altından çıxıb siyasi məhbus kimi bütün o sənədləri, statusu, işləri statusu alanlar belə deyil. Araşdırılmış və həmin statusa təqdim edilmiş insanlardır. Hı-hı. Ondan sonra deməli onlardan mən deyim icazə versəniz belə şeylər deyim. Deməli 3 nəfər Gəncə məhbuslarından o cəza müddətinin 3-də 2-si çatdığına görə azad olundu. Ondan sonra 2 nəfərin cəza müddəti bitdi. Ondan bəri də müxtəlif dövrlərdə hamısı eyni gündə yox, eyni vaxtda yox. Deməli 135-dən 132 nəfər qaldı. Sonra o 2 nəfər də gedəndə 130 qaldı. 8 nəfər ondan sonra monitoring altında olan tərtər məhbuslarına 8 nəfər əlavə edildi. 138 nəfər oldu. 2 nəfər sonra bu 6 aprel əfində 2 nəfər azad edildi. 2 nəfər azad edildi və hazırda 136 nəfər Azərbaycanda 136 nəfər rəsmi qeydiyyatdan keçmiş, beynəlxalq dünya tərəfindən tanınan, qəbul olunan 136 nəfər siyasi məhbus var. İnzibati həbslər buna aiddir mi? Yox. Onlar da siyasi həbslərdir. Biz ancaq cinayət məsuliyyətinə cəlb edilmiş və cəza çəkmə müəssisələrinə, o cümlədən Qobustan həbsxanasına göndərilənlərdən danışılır. O, haradasa 1 ay, 2 ay, 3 ay müddətindəki inzibati həbslər, onlar siyasi motivlidirlər, düzdür. Amma o siyasi motivli olmasına baxmayaraq, biz cinayət məsuliyyətinə cəlb edilmişlərdən danışılır. Və ondan sonra, deməli, 19 nəfər yenidən, hələ onlar ki, beynəlxalq səviyyədə tanınmayıb. 19 nəfər COVID-19, bu koronavirus pandemiyası ilə əlaqədar cinayət məsuliyyətinə cəlb olunub. 19 belə bir fakt var. Və bunların içərisində Tofiq Yaqublu var, yəni Elçin Məmməd var. Digər bunların hamısını mən saya bilərəm, hamısını göstərə bilərəm. Deməli, məsuliyyəti üzr istəyirəm, 19 nəfər yox, 14 nəfər 14. cinayət məsuliyyətinə cəlb edilənlərdir. Onlar, bir nəfər dəlixanaya yerləşdirilib, Aqil Hümbətov dəlixanaya yerləşdirilib. Sonra inzibati həbslər 35 nəfərdir, ayın 16-sına qədər, bu yumşalmaya qədər onları deyirəm. Siyasi motivli cərmələr 10 nəfər, siyasi motivli, o qalan cərmələri biz nəzərdə tutmuruq. Siyasi motivli xəbərdarlıq, təpki filan 4 nəfər. Şantaja məruz qoyulma ailəsi ilə İlkin Rüstəmzadə 1 nəfər. Evində axtarış aparılanlar, istintaqa cəlb edilənlər 2 nəfər, jurnalistlər. Deməli, bu informasiya, bilirsiniz ki, Əli Kərimli informasiya blokadasını alıb, indi də belə qeyd informasiya blokadasındadır. Arada 1-2 gün, deməli, 1-2 gün açıldı, səhərdən axşama kimi, gecə yenə bağlanırdı, indi yenə də informasiya blokadasındadır. İşgəncə faktı, 4 nəfər dəhşətli işgəncələrə məruz qoyulub. 1 nəfər Aqil Hümbətovu hakim ədalət göstərib, Aqil Hümbətovun həqiqətən də dəli olmadığını. Səfəv rəns hakim Samir Talıbov idi. Samir Talıbov. Bəli. Samir Talıbov, Sabunçu rayon məhkəməsinin hakimi. Sonra hakimlikdən uzaqlaşdı. Hakimlikdən onu qovdular, uzaqlaşdırdılar. Hakimlikdən qovdular. Sonra bir neçə nəfər də var ki, saxlanılıbdır. Hələ onlar haqqında ətraflı məlumat alabilməmişim ki, nəticəsi nədir? İlk mövzuyə keçəndə də keçir elədim. Onların sırasında Əziz bəyin mülkiyə, yəni evinin qapısını sındırıb içəri giriblər. Bu özü də azad sözün məhdudlaşdırılmasıdır. Təbii elədi. Ondan sonra
Əvəz bəyə olan hücumlar. Əvəz bəyə də hədəliyirlər. Pənah bəyin ofisinə olan hücumlar. Reaksiya TV-nin baş redaktoruna, aparıcısına da. Bəli, Reaksiya TV-nin Zaur bəyə olan hücumlar, filanlar. Bunlar hamısı məqsədli şəkildə bir yerdən idarə, eyni yerdən idarə olunan prosesdir. Hesab edirəm ki, yəni bunlar da, bunlar yəni insan hüquqları məsələsi Azərbaycanda həll olunmasa, buna da mütləq demokratik bir cəmiyyət, demokratik bir hakimiyyət lazımdır ki, insan hüquqları məsələsi Azərbaycanda həll olsun ki, Qarabağ probleminin həlli daha asanlaşsın və Qarabağın təkcə probleminin həlli yox, ümumiyyətlə dünyada Azərbaycanın imicinin, Azərbaycanın qəbul olunması səviyyəsinə münasibət dəyişilsin. Bu dəyişilməsə, biz heç nə eləyə bilməyəcəyik. Bu olmasa, bu qanunlar işləməsə, Azərbaycandakı qanunlar işləmir, məhkəmələr ancaq notarius funksiyasını yerinə yetirir. Yuxarıdan tapşırıq nədir? Ancaq onu icra edir, o barədə, o istiqamətdə qərar verir. Azərbaycana investisiya qoyulan da tapılmayacaq. Azərbaycanın iqtisadiyyatı da inkişaf eləməyəcək, Azərbaycana etibar eləyən olmayacaq və Azərbaycana etibar olmayacaqsa heç bir dünya dövləti, heç bir beynəlxalq təşkilatlar, beynəlxalq güclər, lap belə BMT-nin özü Azərbaycan tərəfində durmayacaq. Nəyə görə durmalıdır ki? Təəssüf ki, bu bizim acı reallığımızdır və verilişimizin sonu bu qədər maraqlı və təsirli mövzulardır. Acılarımızdır, problemlərimizdir, amma verilişimizin vaxtı sona çatdı. Əlövsət bəy, sizə təşəkkür edirəm. İndi bu dəqiqə mən sizə bir şey deyəm, bir dəqiqə yenə zəhmət olmasa, yəni monitorinq altında olanı bu insan hüquqlarına görə, bu siyasi məhbuslar, monitorinq altında olanlarla bir yerdə, deməli, bax, hələ monitorinq altında olan 9 nəfər Yunis Səfərovun daxil olduğu qrup durur. Onlar 18 nəfər idi, onları bir neçəsini buraxıblar, eləyiblər, 2 nəfəri öldürüb, öldürüblər, 9 nəfər qalır. O 9 nəfəri də əlavə eləyəndə, sonra cənub qrupu var, cənubda 8 nəfər. Hələ onları biz monitorinq altında, onların sənədlərini əldə eləyə bilmirik, onları yaxınlaşa bilmirik onlara. Onların ailələrinə necə bir təpki gəliblərsə, qorxurlar ki, bununla da öldə neçə 12 il, 14 il, 15 il iş veriblər. Qorxurlar ki, da ömürlük verərlər. Elə qorxuzublar. Onları hələ əldə eləyə bilməmişik. Sonra deyək ki, tər-tər işi ilə əlaqədar hələ 17 nəfər monitorinq altındadır. Dəhşətdir, tər-tər işi dəhşətdir. Dəhşətdir. Birbaşa dövlət orqanlarının, Azərbaycan Respublikasının hərbi prokurorluğunun nəzarəti altında, Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxslərinin nəzarəti altında baş verən olaylardır bunların hamısı. Dəhşətli bir vəziyyət var, dəhşətli bir mənzərə var. Əgər Elvin İsayevi də, sonra Maksud Mahmudovu da həbs eləyiblər, təbii ki, Maksud Mahmudovun kim olmasına nasıl olmayaraq və yaxud da ki, hər kəsin kim olmasına nasıl olmayaraq, əgər hüquqları pozulursa... Düşüncəsinə görə həbs olunursa... Bəli, əgər siyasi motivləri varsa, biz onların hüquqlarını müdafiə eləməyə borç deyək, özümüzə borç bilirik. Bunların hamısını hesablasaq, hazırda onlardan halbuki, məsələn, deyək ki, Tofiq Yaqubludur, sonra Elçin Məmməddir. Bunları artıq bizim hətta yerli hüquq müdafiə təşkilatlarının qeydiyyatına düşmədən belə beynəlxalq təşkilatlar artıq onları siyasi məhbus kimi, vicdan məhbusu kimi artıq tanıyıblar. 185 nəfər hazırda, əgər o dediklərim əlavə olunsa, Azərbaycanda bugün 185 nəfər, 185 nəfər siyasi məhbus olur. Çox təşəkkür edirəm, Əlövsət bəy. Nə deyə bilərik? Mən təşəkkür edirəm, vaxt ayırdığınızı edirəm. İnsan hüquqlarının təmin olunduğu, demokratik bir ortama malik olan Qarabağlı, təbii ki, mən tarix torpaqlarımızı da buna əlavə edə bilərəm. Bir Azərbaycan diləyi ilə bugünkü verilişimizi sona çatdırırıq. Əziz izləyicilərimiz, verilişimizin bugünkü buraxılışının qonağı, hüquq müdafiəçisi Əlövsət Sadıqlı idi. Sağ olun, sağ ola qalın.